Salam. Hər vaxtınız xeyir. Qurbanət olsun. Mən Mehdi bəy Səfərov, Azərbaycan Toşun İctimai Şura həmsədir. Pandemi, insan mövcud mühəmmə məsəni. Mən deyə əqləti gör ki, insanı haqqədə məsəni. Mən vaxtı ki, mən deyədə gələk, say aşınıya PMR dal verdim, amma heç bir deyəkdə kəlli gəbə kəməkək. İnə rəhmətlik bayrı boğuşuna ənə çıxı olsa səhbi, əbaşlarını təhkil əkədə boğuşuna, şey mədə çay ənə, çay əskəni tönü kən gələk, nalbəki ənə, əv, işte Aurora, papirizi, piyasqını, şey dəvili vədə və qaydələ, şey xokiyan, küliyan əkədə əmuna nalbəki dələ. Nənəm bayrı, heç nəfil əkədə. Tönü, bə pandemi bə mardaca alverdi ya. İşte dəvili əmə tostu yaxın. Məsələn, üstün, kimə bindəcək ki, dəyinə də gələk, həmuna pandemi nomada koronavirus, COVID-19 epidemiya dəyinə başta çan qırçsa. Dəyinə ən inkişaf qarda ölkünən ki, virusi dastada noçur manla. Hətta mən virusu mə başamə ölkəm beşə, ən epidemiya bu Azərbaycan, hətta başamə zona, yəni bə toşu zona, ən virusuma beşə, Azərbaycani hükuməti kəmə zona toluşu, zona ki, koronavirus epidemiya karantin mərəngoj elan qarılır. Məsələn, bu vəziyyət edə bəmək olur, qosa toluşun, kiş tələb edər. Kimi vaksin, vindəcən ki, ni, təbabət, bu bir içsin və ni qardım rüş. Bəmək o, ilə kəmə vədə əsas məsələdir ki, amma baxı işləni, gigiyenik qaydan işləni hifiz bəkəm. Çünki o tarix boyu toluşu zona ki, rütübətindən zonaya, amma zonada həmişə bu epidemiyon bən, taun, vaba, maleriyyə, cucu, noxaşunun, bən yolun bama qəpəcəni ki, avun ki, insonun qalı, insonun nəmçiddəyini o, əbən, amma amma zona, amma insonun toluşun həmişə çıcı bu, جوگو بالون کوشتن جون هیفس کارده ده خدمان ده آلامی کمکتی اوه شما کنون ریجو کردم اون که امروش بگی گینه گایدون ده دستگاته دیم ماچونه کارده جوگو کن کود که دیارو بابان اشتنی همیشه بیش یدن دش یدن اشتنی استرلیزه بکن یعنی ده سپیرتیش ده داستون تنیس کن اشتا ماسکه بجنم اشتا بکنم مغل مغزون اشتده اساس شما اشتا کده بمونده Yəni, çıxa və beton bilmək üçün, yəqin ki, şəmə kan həmə də orada, həmə kanı da orada əsdi, işte həmi orada və nümbə batan, hələ ki, işte həyat baca o və beton bilmək üçün, işte mehri, məhəbbəti və işte fərzəndon babasdan. Dostum, əmrüc dəyinə də ilə yola virus istəyir ki, dəyinəş və işte çan dağında, amma toluşada dəqlə yola epidemiya istəyir. Qələk epidemiya, həmuna epidemiya ki, dəyinə insonun demir və babamandan, qələk yola epidemiya, inə zəvunu ki, imtina epidemiya. Ən epidemiya, basə bə koronavirusun isəm bəmər o, təhlükənə epidemiya. Əvə məşmək o, rica qardan və məsələt qardan başmək ki, bu an əmən vuruş ki, koronavirusi bəmət dua imkanın ki, səmərəli istifadə bəkəm. Çə cür? Əmruş, işte həyatına da, işte kanada, işte bana da, اشته مهری محبتی که اون باشته گذاشت فرزندون مالی گلی اشته محبتی پیای با اون باباستمو امونی باشه این زمانی سنی باتون باباستمو چون چکو شما زن داری شما وینی علاوه خصوص جوانون اشته فرزندون این زمانی کشون عوینو کارم اما با ما رو ویولا تعلقه چون چکو چما فرزندون که یول بیم اون ماشته با جمعیت بشیم با جورون اون با اونا دا شخصیت ناتمومتی کمپلکس اتی با عمل بومه اما باشه اون انکشافی رو باشه اون با اوتامون که یولا نالیتون با دست وارده رو ویولا تعلقه با عمل با وارده اوه اما با امونم روش چه کارانو ویروسی با ما دو امکانون که استفاده بکمون دشته اقلون این از اون دا با اون لایلایون بگنمون شانگون اتیه ده باون نقلون با بودم توشی زمان دا شعرون با اون بودمون با اون داستانون با اون جو گفون همه دیمون این زمان دا باشه نمون که
در سه ماه که چه ما بعد این کرونا ویروسی تعلیقه استه این تعلیقه به ما امکان دویده که امش در این زمانی باشته عقلان اون میتمون خداوند عالم هم بده منی حفظ بکر خداوند عالم چه هم چه ویروسی که هم چه کرونا ویروسی که هم چه این زمانی امتنا ویروسی که همه منی حفظ بکر اوه خدش منی به خدا اسپاردم خدوش منی حفظ بکر انشالله چه هر دارده بالا که برخمون